Salam. Hər vaxtınız xeyir olsun. Avtobazar Göyçayı YouTube kanalının və Avtobazar Göyçayı TikTok səhifəsinin dəyərli, hörmətli izləyiciləri. Mən Sehran sizləri salamlayıram. Bugün həftənin 5-ci günüdür. Tarix 13 sentyabr 2024-cü ildir. Və bizim səfərimiz Bərdə Maşın Bazarındadır. Bəli, neçə həftədən sonra Bərdə Maşın Bazarına gedirik çəkiş eləməyə. İnşallah ki, Bərdə Maşın Bazarının girişindən sizlər üçün çəkiş edəcəm. Həm ziyarət, həm ticarət. Allah hər kəsin işinə van diləsin. Bərdə Maşın Bazarının girişindən çəkiş edəcəm inşallah ki. Salam, sabahınız xeyir olsun bir daha. Avtobazar Göyçay YouTube kanalının və Avtobazar Göyçay TikTok səhifəsinin dəyərli, hörmətli izləyiciləri. Bərdə Bazarında yük maşınları olan bölmədiyəm. İnşallah ki, ora yavaş-yavaş düşəcəm. Yük maşınları haqqında maraqlanacağam sizlərlə. Digər maşınlar haqqında da, minik maşınlar haqqında da çəkişim olacaq. Seçim çoxdur. Birinci yük maşınlarını dedim, çəkim göstərim. İnşallah maşın sahiblərinə icazə alacaq. İcazə versələr, yük maşınlarını çəkib göstərəcək. İzləmədə qalın. Ön tərəfdən çəkişim. Yük maşınları olan bölmə asta-asta, yavaş-yavaş düşürük. Görək. Bu dəfə yük maşınları olan bölümdə vəziyyət nə tər olacaq, qiymətlər nə tər olacaq. Bir dənədir, Ford markalı yük maşını gəlir arxadan, burada da qazelə baxırlar, baxırdılar. Var, qazellər var, Fordlarımız var və bir dənədir Ford gəlir hal-hazırda bazara, ağ rəhdə. İnşallah ki, maşın sahiblərini yaxınlaşacaq. İcazə verəm, maşın sahiblərinin maşınlarını çəkib göstərəcəm. İzləmədə qalın. Dəyərli, hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, sizlər üçün Bərdə Maşın Bazarının nəzdində yerləşən Bərdə Yük Avtomobil Bazarında iş çəkəcəyim avtomobil. Qazel markalı, həm yük, həm sərnişin markalı. Avtomobildir, belə deyək, həm yükdür, həm sərnişin. İndi maşın sahibi ətraflı məlumatı verəcək. Salam əleyküm, müəllim. Hər vaxtınız xeyir olsun. Allah bazarın yetirsin. Məlumat alaq zəhmət olmasa. İl neçənci ildir? 98. 98-ci il istehsalıdır. Neçə motor? ZMZ motor. ZMZ motorudur. Təzə motordur. Yeni yığılıb yəqin, yoxsa yeni qoyulub? Ha, yeni qoyulub üstünə. Problemi varmı hər hansı bir problem? Heç bir problemi yoxdur. Yəni, bayaq qeyd elədim, həm sərnişin, həm yük maşını. Onu bir dənə izah edək. Neçə yerlikdir? 6+1 yerlikdir. Yəni, deriz problemi falan yoxdur. Qiyməti nədir? 10.500 son qiymətdir, yoxsa razılaşma olacaq. 10.500 manat start qiymətimizdir, razılaşma olacaq. Telefon nömrünüzü eşitək. 051-749-9606. 051-749-9606. Adınız? Şaiq. Şaiq müəllim, maşına harada baxmaq olar? Ağdaşların Şəmsabad kəndi. Ağdaş ərazisində belə deyəkdir. Barter maraqlıdır, hansısa maşına, yoxsa nağd satışı? Yox. Mal qara ilə barter edirlər. Aha, mal qara ilə barter öz dəyəri qiymətində mümkündür. Bəli, Şaiq müəllimdən məlumat aldıq. İndi çəkək göstərək, mahnı da orada problem yerdir. İlk öncə maşınımızın salonundan başlayacağım. Oturacaqlar yığılıb, yaxşı vəziyyətdədir. Bir baxaq, baxın, görürsünüz, həm sərnişin, həm yük avtomobili. Motor ZMZ motor. Problemsiz maşındır, problem yoxdur motorda, korobkada problem yoxdur. Arxa tərəfdən çəkişin eləyək. Maşın sahibi Şaiq müəllim gəlsin, bəli. Pul sistemidir maşın. Bəli, pul sistemidir. Maşallah, maşının pul sistemi və burada... Aynaları da asılmalı, pul sistemidir. Burada yük yeri, geniş, yaxşı. Bağlayaq zəhmət olmasa, Şaiq müəllim. Görürsünüz, toplarından yeni, təkərlərindən belə yenidir. Və bir dənə açaq. Görürsünüz. Belə. Bir dənə mühərrik yeni, Şaiq müəllim, siz qaldırın zəhmət olmasa. Oturacaqlar, cızıq, sökük falandan söz gedə bilməz. Şiddə çatdan falan söz gedə bilməz. Həmçinin arxa oturacaqlarda da cızıqdan, sökükdən falan söz gedə bilməz. Açaq zəhmət olmasa. ZMZ motor.
Bəli, yeni qoyulub üstünə. Akkumulyatoru yeni alınıb. Maşın problemsiz maşındır. Şahik müəllim məlumatları qeyd elədi. Qiyməti də 10.500 manat start qiymətimizdir. Razılaşma olacaq. Həmçinin maşınla maşını mal qara eləndə barter maraqlıdır. Sizə də bu qazel maraqlı gəldisə, Şahik müəllim nömrə qeyd elədi. O nömrə ilə zəng vurub maraqlana bilərsiniz bu qazel haqqında. Dəyərli hörmətli YouTube izləyiciləri, sizlər üçün Bərdə maşın bazarında Ford markalı yük avtomobilini çəkib göstərəcəm, amma maşın sahibindən məlumat alaq. Salam aleyküm qardaş, Allah bacaran yetirsin. Məlumat alaq zəhmət olmasa. İl neçənci ildir? 98-ci. 98-ci ildir. Motor neçə? 2.5 dizel. 2.5. Sadə? Sadə. Sadə motor, dizel motor. Var belə, yəni əzi, üzü var bu heç. Kosmetik şey, şey. Motorda, xada boyu. Xada boyu, peridok, heç bir problem. Heç nə? Yoxdur. Qiymət? Qiymət 9000. 9000 sondur, yoxsa razılaşma var? Razılaşma olar. Razılaşma olacaq. Telefon. Bir dənə Tex motor qutarıb, qalan hər şey var. Tex motor yəqin onu da nəzərdə alırsan qiymətdə, yoxsa nə düşəcəndə Tex motor bir çıxışa çıxacam, bir də qalan nəzərin başda varsa onu mən ödəyəcəm. Elanı bildim. Telefon nömrəsi eşitək. 055 756 54 36. 055 756 54 36. Adın? İsa. İsa, İsa yerimizdir, Göyçaylıdır. İsa, Göyçayda baxmaq olar. Orada yoxsa? Olar. Şəhərə gedirəm daha sonra. Şəhərdə baxmaq. Hə, Göyçaya, şəhərdə yox, və... Yox, Bakıda. Bakıda, Bakıda. Bakı və Göyçay arasında baxmaq mümkündür. Barter maraqlıdır İsa? Yox, anasını işte. İndi çəkək göstərək, yerdən məlumat aldım. Maşının gördüyünüz kimi belə işləri var. Aha, kosmetik, dəmirçi kosmetik işləri var. Amma motor, xada boy, hamısı saz vəziyyətdədir. Üç yeri belə. Bəli, maşın sahibi qeyd eləyir ki, təkərlərin dördü də bəli, təzədir və nə dediniz? Kardanına qədər yeni qoyulub. Bura açılır. İçərdən bağlıdır. Və bu da salonu. Belə təşəkkür göstərək. Burada otacaqda yüngül işlər var. Önəmli deyil. İsa mühərrik yerini qaldır. Mühərrik yerini qaldırın bir dənə. Mən də çəkim, göstərim. 2.5 dizel, sadə motor. Belə bağla. Bağla. Aha. Və bir də sürücü tərəfdən də salonu çəkim, göstərim. Burada sürücü tərəfdən salon nəsə. Çəkdik bu Fordu, göstərdik. Maşın sahibi İsa qardaşımız da məlumat verdi. Sizə də maraqlı gələrsə bu Ford. Maşın sahibinin qeyd elədi, əlaqə nömrəsi ilə zəng vurub maraqlana bilərsiniz bu Ford haqqında. YouTube izləyiciləri, sizlər üçün Bərdə maşın bazarının nəzdində olan yük avtomobilləri bölümündə növbəti Ford yük markalı, Ford Transit markalı avtomobilin çəkişini edim, amma ağsaqqalımız, babamız yanımızdadır, məlumatını alaq. Salam aleyküm, ay baba. Salam. Allah bazarını yetirsin. Salam. Məlumat verək, ili neçənci ildir? 98. 98, neçə motor? 2.5 motor. Turbodur, sadədir. Sadə dizel, 2.5 dizel. Problemi varmı motorunda, karofkasında? Qiyməti nədir? Qiymət 11.500 manat. Yəqin ki, razılaşırsan qiymətdə, aşağı yuxarı eləyirsən. Telefon nömrəsi eşitək. 050-375 68-63. 050-375-68-63. Adın necə oldu baba? Əli. Əli babamız, harada baxa bilərlər bu maşına? Tərtər ərazisində. Barter maraqlıdır, hansısa maşınla dəyişmək? Yox, nağd satışdır. Nağd satış. Bəli, Əli babamızdan məlumat aldıq. İndi çəkək, göstərək. Baxırıq, normal vəziyyətdədir. Yük üçün, elə arxaya gəlmişkən, yük yerini arxa tərəfdən çəkək, göstərək. Belə, gəldik. Baxaq, görürsünüz? Belə. Və burada da ön sərnişin tərəfdən oturacaqda cızıq sökük falan yoxdur. Mühərrik yerini çəkəcəyik. Burada da baxın,
ili 98 050 375 68 63 Əli babamızın nömrəsidir və keçək sürücü tərəfdən salona. Burada da burada yüngə cızıq söküyü var, o önəmli deyil. Əsas maşının motoru, xada boyu, karofkası yaxşı olsun. Salon belə arxadan da yük yerini bir dənə belə arxadan da çəkək və Əli babamız bir dənə qaldıraq mühərrik yerin zəhmət olmasa. Bəli, belə çəkək indi göstərək. Deməli, burada Fordumuzun açarı. Və mühərrik yerinə nəzər yetiririk. 2.5 dizel sadə motor. Akkumulyatoru yeni, mühərrik yeri problemsiz. Belə, Əli babamız məlumat verdi, mən də çəkdim, göstərdim. Sizə bu Ford markalı yük maşını maraqlı gələrsə, babamız nömrə qeyd elədi, o nömrə ilə zəng vuraraq maraqlana bilərsiniz. Bu Transit Ford markalı. Dəyərli, hörmətli YouTube izləyiciləri, TikTok səhifənin izləyiciləri, sizlər üçün Bərdə maşın, Bərdə yük avtomobilləri bazarında, yük avtomobil bazarında qazel markalı avtomobilin çəkişini edəcəm, amma qardaşımızdan bir məlumat alaq. Salam eləşim qardaş, Allah bazarını yetirsin, Allah alçın yetirsin, məlumat verək zəhmət olmasa. İl neçənci ildir? 2000-ci il istehsaldır. Motor nədir? ZMZ motordur, yoxsa sadə, Prastor motordur, 402 motordur. Xada boyu, motor xanası, sonra sürətlər qutusu. Hər bir şey var, təkərlərin olsa təzə. Təzə. Akkumulyatorun. Ramında çatı. Yox, yox, yox. Yoxdur, belə ramasında deyək də, ramı dedim, ramasında çatı falan. Qiymət? Qiyməti 7-8-ə deyirəm. 7800 manata təklif edirsiniz, yəqin ki, razılaşma olacaq. Olur. Əlaqə nömrəsini eşitək. 051. Aha. 637. Aha. 2370. 051 637 2370. Adınız? Talih. Talih qardaşımız. Bir şey qeyd edeyim. Talih qardaşımız, Talih əmimiz. Birinci Qarabağ döyüşləri. Yox, yox, 44 günlük. 44 günlük Qarabağ döyüşləri. İkinci belə deyək, Qarabağ döyüşlərinin qazisidir. Allahdan İlk öncə cəmi şəhidlərimizə rəhmət diləyirəm. Qazilərimizə Allahdan şəfa diləyirəm. Veteranlarımıza Allahdan uzun ömür, can sağlığı diləyirəm. Ki, yəni, mən də qaziyəm, bunu çox izləyicilər bilir. Yəni, belə deyək, bu günlərim şəhidlərimizin sayəsində bu torpağın üstündür. Onu hamı çox gözəl bilir. Belə, harada baxmaq olar qardaş maşına? Hansı rayon? Quzanlıda. Quzanlıda. Ağdamın Quzanlı qəsəbəsində baxmaq mümkün. Ağcabədinin Sarcalı kəndində. Ağcabədinin Sarcalı kəndində də baxmaq mümkündür. Çəkək, göstərək bu qazeli indi sizlərə. Qazelimiz yaxşı vəziyyətdədir. Görürsünüz. Təkərlərin altısı da yenidir. Görürsünüz. Ramasında çatdan belə söz gedə bilməz. Bir dənə Talih qardaş, mən burdan mühərrik yerini qaldırım. Yəni, bir dənə siz, bir dənə çəkim göstərim sonra. Oturacaqlar yaxşı vəziyyətlərdir. Belə yaxşı, siz bir dənə mühərrik yerini qaldırın. Mən də digər tərəfdən çəkiş eləyim. Baxın, təkərlər təzə. Ramada bu tərəfdən də çəkim göstərim. Çatdan belə söz gedə bilməz. Və burdan da sürücü yerinə, sərnişin yerinə üzr istəyirəm. Salonu çəkək, göstərək. Burada maşınımızın mühərrik yeri, artıq maşınımıza baxan bir qardaşımız da var. Salam eləkim. Akkumulyatoru yeni, 402 Prastoy motor. Belə, çəkdim, göstərdim. Tərtər seriyasındandır, tərtər əhalisində salam olsun buradan. Tex motoru, sığortası var. Sənədlərdə problem yoxdur, sənədlərdə problem yoxdur. Çəkdim, göstərdim müəyyən yerlərini. Maşın sahibi Talih qardaşımız da məlumat verdi. Sizə də bu qazel maraqlı gələrsə, Talih qardaşın qeyd elədiyi əlaqə nömrəsindən zəng vurub maraqlana bilərsiniz bu qazel haqqında.